18 noyabr olan Ulduz Falını sizə təqdim edirik. Qoç, fərqli insanlarla tez ünsiyyət qura bilmək bacarığına sahibsiniz. Onların çoxunu mükəmməl şəkildə başa düşə bilərsiniz. Bugün də ünsiyyət üçün əlverişli gündür. Çox zaman başqalarının nə düşündüyünü, sizdən nə gözlədiklərini, hansı hərəkətlərdən məmnun qalacaqlarını müəyyən edə bilərsiniz. Buğa, bugün təcrübə və biliklərinizə etibar edə biləcəyiniz insanlar tərəfindən verilən məsləhətlərə qulaq asmağa dəyər. Bugün sizin üçün çox böyük ideyalar günüdür. Planlarınızı həyata keçirməyə kömək etmək istəyənlər də olacaq. Uzun müddətdir planlaşdırdığın səfərlər başlayacaq və uğurlu alınacaq. Əkizlər, bugün nəhayət ki, arzuladığınız insanla tanış olacaqsınız. Bu sevgi uzun illər davam edə bilər. Onunla ilk tanışlıqda düzgün təsirat yaratmaqda asan olacaq. Sizdən nə istədiyini və nə gözlədiyini, hansı sözləri eşitmək istədiyini dərhal hiss edəcəksiniz. Günün ikinci yarısı xırda anlaşılmazlıqlar və ixtişaşlar baş verə bilər. Yaxşı əhval ruhiyyəni qorumaq sizə bağlıdır. Xərçəng, bugün şansa həmşəkindən daha çox güvənirsiniz. Amma unutmayın ki, şərtlər həmşə ən əlverişli şəkildə işləmir. Buna baxmayaraq, gün heç də bir şəkildə ciddi çətinlik gətirməyəcək. Buna görə də çox narahat olmayın. Günün ikinci yarısı intuziyanızı dinləyin. Şir, maliyyə məsələlərini həll etməyə çalışmayın. Kiçik bir məbləğ olsa da belə onu indi xərcləməyin. Ümumiyyətlə, bugün pul xərclədiyiniz zaman iki dəfə düşünün. Qız, bugün çox həyəcanlanmayın. Emosiyalarınızı nəzarətdə saxlayın. Xırda şeylərə görə qəzəblənməyin. Özünüzü idarə edə bilsəniz, sizin üçün çox faydalı olacaq. Bu, hiss etdiyiniz həm də əziyyət aradan qaldırmağa, həm də başqalarını dəstəkləməyə kömək edəcək. Tərəzi, sizin həyatda özünə məxsus bir yolunuz var. Bu yolda yaranan problemlər və maniyələr haqqında çox düşünməyin. İstənilən səfər zamanı əşyalarınızı qorumağa çalışın. Sizin üçün dəyərli olan hər bir əşya hardadırsa, unutmaq və ya itirmək riski var. Axşam dostlar və ruhən sizə yaxın olan digər insanlarla ünsiyyət üçün əlverişli gündür. Xoş görüşlər gözlənilir. Əqrəb, siz səylərinizin çoxunun uğur qazanacağına əminsiniz. Bu əminlik boşuna deyil. Qətiyyətli və tez hərəkət etsəniz, əvvəllər yalnız xəyal kimi görünən hər şeyə nail ola bilərsiniz. Vəziyyət yaxşı inkişaf edir və siz heç bir fürsəti əldən vermirsiniz. Günə yeni nəsə almaq münasibdir. Faydalı ola biləcək hər şeyi tez öyrənir, təcrübəli mentorlar tapır və onların məsləhətlərinə əməl edirsiniz. Oxatan, bugün xoş hadisələrlə yadda qalacaq, emosiyalarınız müsbət olacaq və uğurlu təsadüflər sizi sevindirəcək. Çox şeylərin, hətta çox çətin olanlarında öhdəsindən gələ biləcəksiniz. Bəzi oxatanlar gözlənilməz, çox xoş hadiyyələr və çox müddət yaddaşlarda qalacaq, sürprizlər alacaqlar. Oğlaq, mürəkkəb məsələlərin həlli üçün əlverişli gündür. Qısa müddətdə nə qədər iş görə bildiyinizə təəccüblənəcəksiniz. Bəzi oğlaqlar başqalarının imkanları xaricində onların işlərinin öhdəsindən gələcək, mürəkkəb problemlərin həllində uğur qazanacaqlar. Maliyyə baxımından uğurlu gündür. Dolça, əhəmiyyətli işlər üçün ən yaxşı gün deyil. İntuisiya, indi istirahət etmək, gücü bərpa etmək və özümüzü sevindirmək üçün qısa bir fasilə verməyə dəyər olduğunu bildirir. Köhnə hobbiyə qayıtmaq istəyirsinizsə, bu həzdən özünüzü məhrum etməyin. Sizi həqiqətən valeh edən iş gördüyünüz zaman öyrənmək asan olur. Balıq, yalnız özünüzə deyil, başqalarına da yaxşılıq etməyə çalışın. Həmşəkindən daha çox işiniz ola bilər. Maraqlısı budur ki, bu sizi xoşbəxt edir. Siz boş yerə oturub vaxt keçirmək istəmirsiniz. Gün orta istirahat üçün əla zamandır. Gücünüz tezliklə bərpa olunacaq. Özünüzü daha enerjili və canlanmış hiss etmək üçün qısa bir fasilə kifayət edir. Kanala abunə olub bizi izləməyi unutmayın.